Mən şəhid atası Həşimov Əsədxan Cəlilabad rayon Cəfərxanlı kəndindən Bakı şəhərinə gəlmişəm. Cənab prezidentə müraciətim var. Çoxlu müraciətlərim olub. Telegramalarım olub, məktublarım olub, çox həddindən artıq. Amma heç birisindən bir xəbər olmayıb, nə də bir nəticə olmayıbdır. Cənab prezident, mən gözəl bir oğul böyütdüm, oxutdum, ali təhsilli. Üç dil bilən, əlbəyaxa döyüş ustası, idmançı, dövrərdim vətənə. Axı, nə üçün mənim oğlum, söz yox, Allah qarşısında oğlum şəhiddir. Amma nə üçün mənim oğluma şəhidlik adı dövlət tərəfindən verilmir, elə bir oğula. Prokurorluq üzlənir, ax prokurorluq tərəfindən mənim oğluma ağciyər ürək çatışmamazlığı diaqnozu veriblər. Amma üç dənə diaqnoz verilib. Biri daxili qoşunlar hərbi qospitalından verilib başqa formada, sonra yenə prokurorluq tərəfindən başqa bir diaqnoz verilib. Axı mənim oğlumu niyə belə təhqir edirlər, belə yersiz, həyasız məmurlar mənim oğlumu bizi təhqir, nə üçün bizi təhqir edirlər, nəyə görə? Mən elə bir oğul vermişəm, cəngavər oğul vermişəm, amma elə məmurların oğlanları müharibə səsi eşidən kimi hamısı qaçdı Barnaulu, Altaskaya, Rusiyanın digər şəhərlərinə 6.000, 7.000 pul verib hərbi komissar, şəxsən Cəlilabad rayon hərbi komissarlığına pul veriblər, qaçıblar, Azərbaycandan çıxıb qaçıblar. Axı niyə görə bizim oğlumuza, bizə qiymət verilmir, cənab prezident? Xahiş edirəm, xahiş edirəm bizi eşidin. Mənim o telegramalarıma, məktublarıma verilən pulları sizdən xahiş edirəm, hesablanılsın, qaytarılsın özümə. Onsuz da onun heç bir nəticəsi olmadı, eşidilmədi. Biz əgər Azərbaycan vətəndaşı deyiliksə, bizim burada yaşamağımıza dəyməz ki, Azərbaycan vətəndaşı deyirik, ona görə də biz eşidilmirik. Bizi Azərbaycan vətəndaşı kimi tanımırlar bu məmurlar. Tanımırlar, çox gözəl. Biz də çıxaq Azərbaycandan. Deyirlər, mafiyədir. Mafiyayla belə işlər görmür. Mafiyada qanun var, zakon var onlarda. Bunlar mafiyada deyil. Bunlar çirkin bir məmurdurlar. Çirkin. Çirkin bir məmurdurlar. Bizə qiymət vermirlər. Niyə görə? Mən baxırıq. Belə başqa bir çıxmasın. Belə heç bir səbəbi olmadan bunlar elə bir hərəkət edirlər. Bizi heç belə insan kimi saymırlar bunlar. Bunlar özünü nə hesab edir? Mən başa çıxmıram. Allah bunların bəlasını versin. Bizi ki bu qədər incidirlər, Allah elə bir bəla göndərəcək inşallah, Allahın köməli. Bizim dualarımızı Allah eşidər, biz şəhid valideynləri, bizim dualarımızı Allah tez eşidəcək. Allah elə bir bəla göndərəcək, nə pul yarayacaq, nə silah yarayacaq, nə alçaqlıq, nə elə səviyyəsizlik, heç birisi yaramayacaq. Allah onların başını elə bastıracaq, elə bir bəlaya ürcək eləyəcək, adı da yadından çıxacaq, Allah qoysa, inşallah. Onlar ki bizi belə saymamazlıq eləyir, bizi təhqir eləyir. Allah bunlara bəla göndərsin. Tezliksən göndərərdi inşallah. Xahiş edirəm prezident, bizə qiymət verilsin. Verilmirsə, çıxaq Azərbaycandan çıxaq gedək də bizə çıxalım versinlər, sənəd versinlər, arayış versinlər. Azərbaycan vətəndaşından çıxaq gedək başqa ölkələrdə, cəngəlliklərdə yaxud da yaşayaq da, bilmənə ora pis olar, buradan yaxşı olar. Bunların otu çox güclüdür. Qoymurlar öz doğma vətənimizdə yaşamağa, bizə imkan vermirlər yaşamağa. Sizdən xahiş edirəm, bizə köməklik göstərin ki, mənim telegrama, yenə təkrar edirəm, telegramalara, məktublara hesablanılsın, gör nə qədərdir. Verilən pullar qaysın özümüzə dolana bilmirik. Yaxşı.